Biz indi çox vaxtı bilirsiniz mi? Bizim bir çox o bəlalarımız ondan irəli gəlir ki, hər şeyi müasirliklə bağlayırıq. Və bəzən söyləyirlər ki, müasir cəmiyyətə bir o qədər lazım deyil etik qaydalar. Yəni müasirlikdir, dövr başqadır, zaman başqadır. Hərçənd ki, bu bir qədər qarışıqlıq yaradan bir düşüncə formasıdır. Buna da münasibətinizi istəyirəm öyrənim və ümumiyyətlə fikirləriniz. Buyurun. Yadımdan çıxmamış bayaqlarım Ləman xanım Mübariz bəy dedi bir məsələ, ona münasibət bildirim. O İtalyanları mən düşünürəm bəlkə də dünyada sevməyən yoxdur insanların istər mədəniyyətləri, istərsə də bir çox başqa adətlərini. Amma axır ki, onlar boyunlarını aldılar. O gün National Geographic kanalında bir bədii sənətli film gedirdi ki, boyunlarını aldılar ki, Avropaya Renesans əslində müsəlman Kordovasından gəldi. O vaxt ki, ərəblər getmişdilər ora. Alhambra şəhəri və başqa indi adları çox sevgi yadından çıxıbdı. Onun haqqında veriliş idi və göstərdilər ki, bütün bu etik qaydalar dan tutmuş gigiyenaya qədər. Əslində ilkin o qığılcım oradan başladı və sonradan indi bəlkə də bizə öyrədirlər, amma sonradan digər ölkələrə, digər xalqlara keçdi. Bilirsiniz, o müasirliyə gəlməmişdən qabaq bayaq dediniz ki, qadağalar və etika məsələsi qarşı durması, ona da istəyərdim xırda bir şey deyim Buyurun. ki, biz zaman-zaman düşünürəm ki, hər dövrdə, hər epoxada etikaya, etikanın təməl prinsiplərinə münasibət dəyişibdir. Vaxt var idi ki, ələxsus məsələn bu 18-19-cu əsrlərdə orada daha çox qadağalar, hətta davranışlarda insanlar ədəbli görsənsin deyə o qədər əziyyət çəkməli olurdular. Geyimlərində belə, məsələn, istər xanımlar, istər bəylər elə çətin geyimlər geyinirdi, elə çətin hərəkətlər eləməli idi ki, o etikasını nümayiş elətdirməkdən ötəri. Amma bugünkü gündə etikanın əsas prinsipi düşünürəm ki, səmimilik götürülür. Yəni necə? Təbii insanı, hətta nəinki insanı, digər cəmiyyətlərdə də, canlılarda da var qadağalar. Biz düşünürük ki, təkcə bizə aiddir qadağa. Qadağa olmasa insan ola bilməz. Senzura olmasa heç mədəniyyət ola bilməz. Amma ki, bilirsiniz, indi bəlkə də o qızıl ortaya daha çox yaxındır. Bəşər cəmiyyət ki, doğrudan da insan səmimilik fonunda, yəni məcburiyyətdən yox, bayaq siz ki dediniz, hörmətdən irəli gəlib, hörmətə görə kiminsə haqqına Ona girməmək görə də zəmində. müasir o texnologiyalarından mənəviyyat tarazlığından çalışır. En büyük problem bundadır. Bəli. Çünki biz qadağanı bir formada qoyanda, yəni qadağanın özünün çox ciddi problemi var. Məsələn, əslində vaxt var idi ki, indi çox şükür ki, o yavaş-yavaş arxaikləşməyə doğru gedir. Etika hesab olunurdu ki, valideynin öz evladına qucağına almamalı idi. Qadağa var idi ki, atalar simvolü kişi xanımını sevdiyini bildirə bilməzdi, uşağını qucağına ala bilməzdi. Bunlar da qadağaydı. Bunlar da o dövrdə müəyyən qədər etik kimi qəbul olunurdu. Amma indi çox şükür ki, belə şeylər artıq arxaikləşir və yaxud da sevmək qadağan idi, istədiyi insanın ailə qurmaq qadağan idi, o nəsillər, kastalar, iyerarxiyalar hökm sürürdü. Düz deyə indi də hansısa başqa formada bu var, çox heyif ki. Ümid edirəm ki, amma bu da tamamilə aradan gedər. Və burada gəlib çıxırıq nəyə? Bəs bizim əlimizdə hansı meyar ola bilər ki, müəyyənləşdirək? Hansı qadağalar, hansı etika qadağalar, etikaya söykənən qadağalar, bunların yaşamaq haqqı var, amma hansılar zərərli vərdiş kimi aradan aparılmalıdır. Çox güman ki, burada insanın təbii tələbatlarına uyğun olub-olmamaq əsas məsələdir. Tutaq ki, məsələn, sevgi. Sevgi insanın təbii tələbatıdır. Və fərqi yoxdur, əks cinsə, evlada, valideynə və bu sevginin bir uza verilməsi də insanın təbii ehtiyacıdır. Həmişə deyirəm, niyə Azərbaycanda kişilər daha az yaşayır, ürək xəstəkləri kişilər daha çox olur. Çünki onlar hisslərini biruzə verməyi ədəbsizlik, etikadan kənar bilirlər deyə hisslər də içəridə qalır, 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 toplanır, axırda gətirib çıxarır xəstəliyə. Yəni, insan öz hissini, öz sözünü, öz sevgisini bildirməlidir. Sağlığında qiymət verin insanlara məsələsindən tutmuş, ta ki öz evladını qucaqlayıb öpməyinə qədər. Çünki artıq sübut olunub bioloji bir tələbat var. Hər bir insanın tələbatı var ki, onu qucaqlasınlar, sığallasınlar və o kimisə qucaqlasın. Yəni, bu insanın
bioloji tələbatına sökənir deyə, demək bu etikanın yaşama haqqı var. Amma elə davranış da ola bilər ki, onun heç bir təbii əsası yoxdur. Onu belə deyək də, nə bilim, bir fors üçünmü, kimlərdənsə fərqlənmək üçünmü, ələ xüsus orta əsrlərdə, indi siz ikiniz də qonaqlar məndən yaxşı bilir, digər qonaqlar ki, bəzi şeylər vardı, məhz fərqlənmək üçün riayət olunurdu. Tutaq ki, rəiyyət belə eləyir, mən onlardan bir barmaq üstünəm deyə, mən gərək ayağımı belə yox, belə bir çətin formada qoyam ki, onlardan fərqlənən üstünlüyü. Bu tərzdə olan, o hansısa üstünlüyə, kimisə aşağılamağa yönlənmiş, amma o qaydalar təbii ki, onların yaşamağa haqqı yoxdur. Anlaşılsın deyə mən əlavə edeyim ki, etiket əslində səmimiyyətdən çox rəsmiyyətdir. Çünki burada rəsmiyyətə salınmış, əslində burada daha çox bəşəri, dünyavi tələblər görünür. Amma o ki, qaldı ki, hər bir xalqın təbii ki, özünün rəftar qaydaları var, ondan sonra o siz deyirik ki, səmimi davranış normaları var ki, min illərlə də gəlir. Bunlar daha çox yazılmamış qanunlardır. Amma ki, hansılar ki, rəsmiləşib formal xarakteri alıb, artıq dünyada qəbul olunur, bunlar artıq etiket qaydalardır. Orada səmimiyyət axtarmaq olmasın ki, əslində biz o pis qıcıqları, emosiyaları idarə eləmək artıq səmimiyyət deyir ki, çığırıb, qışqırmaq istəyirsən, özü saxlayırsan ki, ayıbdir, ədəbsizlik olar o mənada. Buyurun, Ləman xanım. Əslində, Salih bəy, bu etik qaydalar hər bir xalqın öz milli psixologiyasından, etnografiyasından, folklorundan doğan bir şeylərdir və bunlarda zaman keçdikcə, Elmir Məlim Donqa